toxuculuq, bədii oyma, müxtəlif məzmunlu əl işləri. Bütün bu sənət əsərlərinin qəhrəmanları məhz onlardır. Bütün çətinliklərə baxmayaraq, ürəkləri həyat eşqi ilə döyünür. Fiziki məhdudiyyət yaradıcılıqlarını nümayiş etdirməyə maneə deyil. Əl işləri ilə məşğulam. Taxta işlər görürəm, milli suvenirlərimizi istehsal edirik. Yəni, özüm eləyirəm, başqa heç kimin burada eləməyi yoxdur. Özüm elə boşluqdan hər şey yaranır da insan üçün. Öz əl işlərimdən bu sərgidə iştirak eləyirəm. Haradasa 10 il olar ki, uşaqlar üçün sırf oyuncaqlar hazırlayıram. Bundan da, bunun görə də çox xoşbaxtam. Özümü çox xoşbaxt hissedirəm ki, əlimdən belə bir iş gəlir, sənət var əlimdə. Onlar əl işlərini Peşəkar Qənnadçılar Birliyinin təşkilatçılığı ilə reallaşdırılan sərgidə nümayiş etdirdilər. Açıq havada keçirilən sərgi yarmarka ziyarətçilərin də marağına səbəb oldu. Biz onları cəmiyyətə inteqrasiyasına, onları cəmiyyətdə dəstək üçün təşkil edirik ki, insanlar onların əl işləri ilə, sənətləri ilə tanış olsun. Tədbirdə çıxış edənlər bu cür layihələrin əhəmiyyətindən söhbət açdılar. Əlilliyi olan şəxslərin yaradıcı əməyinin maddi cəhətdən stimullaşdırılmasının da vacib olduğu diqqətə çatdırıldı. Qeyd edildi ki, fiziki məhdudiyyətli şəxslərə dəstək hər zaman dövlətin həssas yanaşdığı sahələrdən biridir. Seymur Novruzov, Mirəziz Mirəlioğlu, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.